Bəli, yeni xəbərlərin təfərrüatlarını öyrənməyə, çatdırmağa, təqdim etməyə davam edirik. Son xəbərlərə görə ölkədə təhlükəli qidaların reyestri aparılacaq. Bu reyestr hansı formada təşkil ediləcək, nəzarət mexanizmi necə olacaq, təhlükəli qidalar dedikdə konkret olaraq nələr nəzərdə tutulur, bunu öyrənmək üçün bir bağlantı yaradacaq. Hazırda bizi xəttdə Nurani İbrahimi gözləyir. Nurani, deməli təhlükəli qidaların reyestri yaradılacaq. Burada hansı qidalar əhatə olunacaq? Yəni bu siyahıda hansı qidaların adını görə biləcəyik və indiki məqamda bu cür qərarın verilməsi hansı zərurətdən doğdu? Belə bir təbii sual da yaranır bizdə. Rəhman, xoş gördük bir daha sizi. Bəli, təhlükəli qidaların dövlət reyestri yaradılır və həmin reyestrdə təhlükəli insan sağlamlığı üçün təhlükəli olan qidalar haqqında məlumatlar yerləşdiriləcək və bu qidalara həmin məlumatlar da vətəndaşlar üçün tam olaraq açıq formada olacaq. Yəni, istənilən vətəndaş girib həmin məlumatları əldə edə biləcək. Bu da əlbəttə ki, qida təhlükəsizliyi haqqında yeni qanuna uyğun olaraq həyata keçiriləcək. Ümumiyyətlə, daha nələr var bu reyestrdə? Təhlükəli qidalar dedikdə nələr nəzərdə tutulur? Onlarla bağlı istəyirəm ətraflı məlumatı bizə Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun şöbə müdiri Ramazan Nəbiyev məlumat versin. Ramazan bəy, xoş gördük sizi. Öncə, təhlükəli qidalar daha doğrusu nələrdir və bu reyestrdə nələr öz əksini tapacaq? Təşəkkür edirəm. Bəli, bildirdiniz artıq, 1 yanvar 2023-cü il tarixindən itibarən qüvvəyə minəcək olan yeni qida təhlükəsi haqqında qanununa əsasən bir çox, belə desək, yeniliklər gəlir bu sahəyə. Bunlardan biri də təhlükəli qida məhsulları ilə bağlı reyestrdir. Reyestri mən qısaca sizə açıqlamağa çalışım. İki əsas moduldan ibarət olması nəzərdə tutulub. Bunlardan birincisi odur ki, ümumiyyətlə bütün qida məhsulları ilə bağlı hansı qida məhsulu hansı halda təhlükəli hesab edilir. Yəni, deyərim ki, həmin qida məhsulu ilə bağlı mikrobioloji norma nəydən ibarətdir, çirkləndirici norması nəydən ibarətdir, onun tərkibində hansı maddələr olduqda o təhlükəli hesab edilir, hansı maddələr hansı normada olduqda, hansı həddi keçdikdə təhlükəli hesab edilir. Belə bir ümumi bir məhsulları təhlükəli edən hallar hansılardır, o hallarla bağlı bir modul olacaq və orada bütün qida məhsulları öz əksini tapacaq ki, hansı qida məhsulu hansı halda o artıq təhlükəlidir. İkinci modulda isə, nəzərdə tutulan modulda isə artıq konkret olaraq o ümumi moduldakı, belə deyək, sadaladığımız bütün qida məhsullarından artıq hansılarda konkret olaraq, hansılarda dediyimizdə artıq, deyəlim ki, ümumilikdə biz qeyd etmişik ki, qənnadı məmulatlarında, misal üçün deyirəm, bu müxtəlif hallar baş verdikdə, onun tərkibində filan maddə olduqda, filan normada olduqda o məhsul təhlükəli hesab edilir. Belə demiş isə artıq ikinci modulda isə konkret olaraq agentliyin həyata keçirdiyi nəzarət tədbirləri çərçivəsində aşkar olunan və qanunvericiyə uyğun olaraq müvafiq tədbirlər görülmüş, yəni geri göndərilmiş idxaldırsa və yaxud da məhv edilmiş, geri çağırılmış bazardan, yığışdırılmış, utilizasiya edilmiş məhsullar barədə artıq konkret məhsulun istehsalçısı, məhsulun partiya nömrəsi, məhsulun istehsal tarixi göstərilməklə baxın, bu qənnadı məmulatları ümumiyyətlə bu hallarda təhlükəli hesab edilir və konkret olaraq filan istehsalçının istehsal etdiyi, filan istehsal tarixli, filan qənnadı məmulatı bu halda olubdur, təhlükəli halda olubdur, nəzarət tədbirləri həyata keçirilibdir və müvafiq tədbirlər görülübdür. Baxın, belə qısaca belə iki moduldan ibarət olması nəzərdə tutulur və bildirdiyiniz kimi, bəli, bütün maraqlı tərəflərə, eyni zamanda bütün istehlakçılarımıza açıq reyestr olacaqdır bu. Belə ki, bu halda biz də qida təhlükəsizliyi ilə bağlı, təhlükəli hallar, təhlükəli məhsullarla bağlı istehlakçıların məlumatlandırılmasını, məlumatlılığını daha da artırmış olacaq. Təşəkkür edirəm. Və bir daha qeyd eləmək istəyirəm ki, Qida Təhlükəsizliyi İnstitutunun şöbə müdiri Ramazan Nəbiyev bizə yaradılacaq yeni təhlükəli qidalarla bağlı, reyestrlə bağlı məlumat verdi. Bir daha xatırladaq ki, reyestrdəki bütün məlumatlar vətəndaşlarımız üçün tamamilə açıq olacaq və istənilən məlumatı ora daxil olub əldə edə biləcəklər. Çatdıracaqlarımız isə bu qədərdir.